nöyə baxmamışdan öncə kanala abunə ol və videoları bəyənin. Qax rayonunda 31 yaşlı kişi itkin düşüb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şəki Regional Qrupundan Qax tinin verilən məlumata görə Abşeron rayon sakini 1990-cı il təvəllüdlü Babayev Nail Taciq oğlu bu ilin mart ayında qonaq gəldiyi Qax rayonunun Qaxbaş kəndindəki yaxın qohumunun evindən çıxıb və daha sonra onunla əlaqə saxlamaq mümkün olmayıb. Həmin şəxsin əlamətləri boyu 164 sm, arıq bədən quruluşludur. Evdən çıxan zaman əynində tünd göy rəngli gödəkçə, qara köynək, şalvar və ayaqqabı olub. Şəkildə gördüyünüz şəxsi tanıyanlardan və ya barəsində məlumatı olanlardan Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə, həmçinin Qaxı rayon polis şöbəsinin 024 25 523 52 və 052 224 64 74 mobil nömrələrinə zəng edərək məlumat vermələri xahiş olunur. Mətbuat xidmətindən bildirildi.